Aleyküm, hər vaxtınız xeyir, necəsiz? Ümid edirəm hər şey yaxşıdır, hər kəsə yaxşıdır. Bu kəndirin belə daşlı, kəsərli yollarına quzu kəsin. Doğrudan deyirəm. Mənim ömrümün ən gözəl çağları baba bu yollarda keçdi. Daşlı, kəsərli belə yollarda keçdi. Təbiəti gözəl olan kəndimdə keçdi. Həyat elə gətirdi ki, müəyyən səbəblərdən Bakıya gəldim, Bakıda yaşadım. Şükür əlhəmdülillah bu günümə. Aman harda yaşamağından asılı olmayaraq bəzən insan hardan gəldiyini düşünməlidir. Hərdən birdən çevrilib arxaya da baxmalıdır. Mən kiməm, nəçiyəm, soyum kim, köküm kim, mən hardan gəlmişəm, hansı yollar addımlamışam və hara gedirəm. Çünki insan nə qədər sadə olsa və hər addımında dönüb arxaya baxsa, onun həyatı da uğurlu olur, işi də, gücü də. Sadə olmaq lazım.